Yoldaşlar, bura Sadınlar kendidir. Sadınlar kendidir. 30 yıl evvel memlekette 20 yaşım vardı. Geldim kendi 1992 yılın may ayında geldim kendi haber verdim ki kette bəs vayeni kentten Laçını tərk elədi. Kentten çıxın. Camaat, qoyunu, malı yığdı, kətdən çıxdı. Arvad uşaq kalmamış, tək-tək arvadlar kalmışdı. Onlar da köşkün əzadına çıxdılar. Gəldim mən kətdə tək qaldım. Rəhmətli Füzuli eşidib ki, mənim əsgər yoldaşımdır, həmin dostumdur, bir sinifdə oxumuşdu. Laçında bir oxumuşdu, döşəmək təvində əsgəriyə bir getmişdi. Laçın batalyonda bir yerdəydik, əsgərlikdə. Füzuli eşidib ki, kətdə təkəm. Füzuli gəlir, gəlib mənim yanıma. May ayının 18-də bax, o halçalar var. Bax, oraya görkən halçalardır. Bax, o dikdən o qara ağaçın yanında səngərlərimiz var. Füzuli ilə mən oturduq o səngərdən. Ermənini, bax, o dik daşlıdır bizim hərbi şey çastımız görür ki, bax o diklərdə, bax o dik daşdan aşağı, bax o diklərdən ermənini qoymadıq ki, bəri gecə. Düz səhərdən axşama kimi açışdıq. Səhərdən axşama kimi açışdıq. Kənd demək, axşam düşəndə ucu haclərdə də cəmaat açışırdı. Bizim uşaqlardan çox haclər deyil, silahlar. Haclər yananda ucu toranlıydı, axşam üstüydü. Haclər yandı. Harada saat 5-6 olardı. Haclər cəmaatı kəndi tərk elədi. Bizim əskəri, haradasa 20 neçə silahlı vardı orada. Pekap lamiyot da vardı. Füzuli ilə mən xalçələrdən yenidə orada bir təzə sepli DT-75 traktor aparıb qoymuşdum. Onunla gev çıxmışdı ora. Onu orada qoyduq, tərk etdik, oradan yendik kəndə. Kətdən də çörək sal götürdük. Tərpəndik. Getdik Qutçuya. Getdik Qutçuya, Qutçuda da getdik, heç kim yoxdur. Oradan yendik Qarqışdağa. Qarqışdağla altdan yuxarı getdik. Getdik. Ağoğlan bağının yanından qalxdıq gecə. Biz oraya gəldi, haclərin üstü qıpqırmızı idi. Haclər təmiz yanırdı. Getdik, çıxdıq Xoçaz qəyəsinə. 18-ci günü biz Xoçaz qəyəsində qaldıq. Belə gözəl kəndimizi düz 30 il tərk eləmişik. Ən axırıncı kətdən çıxan biz olmuşuq. 18-ci günü bizim kəndə girən olmalı. Heç bir erməni o dağlardan bəri buraxmadıq. Füzuli ilə mən. Bizim onda 20 yaşımız var. Nə yaşımız vardı? Amma onunla da qorxmurduq. Ki erməni bizi vurar, güllə dəyər bizə, yaralanarıq, başımıza bir iş gələr. Heç nədən qorxmadan döyüşürdük. İndi gəlmişik, 3 gündür kətdəyik. Kəndi yaxşı gəzmişik. Bütün evləri gəzdik. Bu da kəndin qabağına çıxmışdı. Düz o çatıma kimi, Ləzgöl kəndi yeri ora. Ləzgöl kəndə kimi getdik, çıxdıq. Bu qəyələr, dərələr hamı çəkmişik. Buralar hamısı bizim oylaqlarımızdır. Bizim işlədiyimiz kolxozda, ot çalanda, öz ot yerlərimiz. Mal, qoyun, quz otarmışıq böyürüşlərdə. Gördüyünüz bax, böyürüşlər Sadınlar kəndinə aiddir. Bu da yuxarıda görkəndə Nəbüçən qayasıdır. Gözəl yerlərimiz var. Gözəl bulaqlarımız var. Çox gözəl. Qoz ağaçlarında hamısını kəsiblər. Divindən 4-5 dənə bulaq böhrə verib. Bax, o gördüyünüz qoz ağaçları 30 il bundan qabaq əkilən qoz ağaçları deyil. Hamısı öz yanından böhrə verib.
Koz ağaçları. Bir kötüğün üstünden 6-7 tane kol çıkıp. Üstlerinde var yine de. Bak o görken yaşırlar, görkenler koz ağaçları. Hamısına özü gelip asabı yok, doğru yürümüşler. Hamısını kırıp aparırlar. Akkaya'nın başı, bu dere, iki derenin üstündeki o kayalık, o yaşıllık görken yer. Buraya Akkaya'nın başı deyirik. Orada meşeye girirdin, adam vahmiye gelirdi, göğünüzü görmürdü. Çiteme ağacı bitmişti. Pal ağaçları. Onun hamısını doğruyurlar. İndi yerinden kalkın, hamısı pöhredi. Şirin meşesinde ile gördüğümüz şirin meşesinde bir daha çoxalıb, kölköt çoxalıb, ağaç pöhrəcə çoxalıb. Gördüğünüz o göylüklarda, çünkü göy görkəndə yoncadır. Vəhşi yonca deyirik, çöl yoncası. Həmən olun. Hə. 30 il xaraba qalıb bu yerlər. Hayır, hayır bu yerlərə.